того времени в нашей стране применяются самые прозрачные правила избирания судей, расцениваемые в Европе в качестве примера. Гуманизация политики наказания – вот основная, исключительная суть данного документа. Одно из основных новшеств распоряжения заключается в создании новой для нашей страны службы пробации в системе Министерства юстиции. Уже используются современные электронные средства мониторинга в ходе исполнения наказаний и применения мер пресечения. Обновлено руководство коллегии адвокатов. Этот важный институт активно реформируется. Престиж адвокатуры растет. Мы продолжаем эффективное сотрудничество в этой области с Европейским комитетом по предупреждению пыток. Нулевой терпимости в отношении пыток и других видов плохого обращения со стороны работников юстиции и других правоохранительных органов. По каждому факту о фактах пыток ведется тщательное расследование. Виновные в этом лица привлекаются к ответственности вплоть до уголовной. Сегодня невозможно представить развитие демократического правового государства без формирования гражданского общества, тесного взаимодействия и диалога с ней, поощрения свободы мыслей и объединений. Правительство продолжает предпринимать последовательные меры, направленные на поддержку гражданского общества. Bu şəxslərin, nazir müavinlərinin Birləşmiş Millətlər Təşkilatı kimi nüfuzlu bir təşkilatın yüksək tribunasından Azərbaycanla bağlı bu cür həqiqətə uyğun olmayan məlumatların yayması həm biraz təəccübləndirdi, həm də açıqı biraz mənə belə deyək ki, çox da qeyri-adi gəlmədi. Çünki bilirsiniz ki, Azərbaycanlı məmurlar belə tribunalardan istifadə edəndə Azərbaycandakı reallığı tamam əks istiqamətdə göstərirlər. Onlar bu hesabatları təqdim edəndə Azərbaycanda insan haqlarının yüksək səviyyədə qorunduğunu, vətəndaş cəmiyyətinin inkişaf etdiyini, qanunların humanistləşdirildiyini, penitensiar sahədə çox böyük islahatların həyata keçirildiyini, Azərbaycanda vəkillik ünsusunun təkmilləşdiyini, eyni zamanda penitensiar sahələrə vətəndaş cəmiyyətinin məhdudiyyətsiz ictimai nəzarəti həyata keçirdiyini, eyni zamanda qanunların təkmilləşdiyini, ölkədə seçkilərin çox azad və ədalətli keçirildiyini və digər məsələləri qeyd edədilər. Mən onların çıxışının başdan ayağa yalan üzərində qurulduğunu gördüm. Yalnız bir məsələ ilə bağlı Azərbaycan torpaqlarının 20%-in işğal olunması, ermənilərin deməli, bizim torpaqları işğalla yanaşı milli mənəvi dəyərlərimizi deməli, məhv etməsi və digər məsələlərlə bağlı, yəni obyektiv namına qeyd eləməli ki, bu məsələdə yəni reallığı dedilər. Qalan məsələlərdə xüsusən insan haqları ilə bağlı seçkilər və demokratiya sahəsində vətəndaş cəmiyyətinə bağlı deyilənlər isə başdan ayağa ağ yalan edir.